Salam dəyərli duzlu yemək yiyən, yeməklərin yanında bütün günü şorbalardan istifadə edən izləyicilərimiz. Bu mövzumuz məhz sizin üçündür. Əksəriyyətimiz də heç yeməyin dadına baxmadan yemək stola qoyulan kimi birbaşa duz tökülüyor onun içində ki, qoy dadı dadlı olsun. Amma xəbərimiz yoxdur ki, o yemək... Bundan başqa əllərimiz şişir, gözümüzün altı, ayaqlarımız nə görə şişir? Duz yiyənlər barəsində və çoxlu duzlu yeməklərin zərəri barəsində danışacağıq. Ümumiyyətlə, gün ərzində insan maksimum 5 qram duz qəbul edə bilər. Dünyada statistika göstərir ki, dünya üzrə insanlar adətən gün ərzində 9-12 qram duz qəbul edir. Amma Türkiyə və Azərbaycan bu məsələdə daha da yüksəyə çıxmışıq. Gün ərzində 17-19 qrama qədər gün ərzində duz qəbul edirik, duz və duzlu yeməklər. Hardan olur bu? Təbii ki, yəni çox sevdiyimiz bütün yay boyu tər tökə-tökə hazırladığımız şorbaları, sonra da yeməyin yanında yeməli yaxı və yaxud da ki, əksəriyyətimiz də heç yeməyin dadına baxmadan yemək stola qoyulan kimi birbaşa duz tökülüyor onun içində ki, qoy dadı dadlı olsun. Amma xəbərimiz yoxdur ki, o yemək duzludur yoxsa yox. Təbii ki, nəticədə olaraq gəlib müxtəlif xəstəliklər tapırıq. Doğrudur, duz insan orqanizmi üçün vacib faktordur. Həm hüceyrələrin daxili balansını qorumaq üçün, həm maddələr mübadiləsi üçün, sinir və əzələ sistemimizin inkişafı üçün, dərimizin normal turqorunu saxlamaq üçün orqanizmə duz lazımdır. Amma təbii ki, bayaq sadaladığım aşırı miqdarda duz qəbul eləmək bir çox xəstəliklər nəticəsində bizə geri qayıdır. Nədir, hansıdır bu xəstəliklər? Bunlardan əsası hipertenziya, yəni yüksək təzyiq xəstəliyidir. Yüksək təzyiqi yaradan əsas amillərdən biri və birincisi məhz yüksək və çoxlu duzlu qidalar qəbul eləməkdir. Və bunun nəticəsində də ilk öncə təzyiq asta-asta qalxır və enir. Bir müddətdən sonra siz bu alışqanlığınızı tərk etmədiyiniz üçün yavaş-yavaş siz artıq bir hipertenziya xəstəsinə çevrilmiş olursunuz. Bundan başqa ürək damar xəstəlikləri, hətta insulta qədər belə aşırı duzlu qidalarla qidalanmaq gətirib çıxarda bilər. Bundan başqa əllərimiz şişir, gözümüzün altı, ayaqlarımız nə görə şişir? Bu, yerli-yersiz yediyimiz həddindən artıq duzlu qidaların vasitəsi ilə şişir təbii ki. Aşırı duzlanma bizim dolayı yolundan bədən çəkilimizə də təsir göstərir. Düzdür. Məsələn, təbii ki, duzda deyərsiniz ki, nə kalori var ki, mənə də nə kökəltsin. Amma dəyərli izləyicimiz, axı sizin maddələr mübadilənizi pozur və hüceyrələrdə artıq su yığımına səbəb olur deyənə sizin yersiz yerə bədən kütləniz artır. İndi bəs necə eləyək ki, biz çoxlu duzlu qidalar qəbul eləməyək? Belə deyim də sizə, biz, yəni qidalarımıza heç bir qram da duz tökməsək belə gün ərzində yediyimiz qidalardan, yəni zaten 3-3,5 qram duz qəbul alırıq, duz götürmüş oluruq. Yox, əgər biz bütün günü tamatlı yemək yeyiriksə, keçup yeyiriksə, kartoşka qızartması yeyiriksə, xardal yeyiriksə, konserva yeyiriksə, kalbasa sasiska yeyiriksə və təbii ki, əlavə olaraq, bu qidalardan da duz alırıq. Yəni, ki, yeməyə duz tökmək lazım deyil. Zaten sən bütün günü kalbasa yeyirsənsə və yaxud da ki, turşu yeyirsənsə, heç nə yox, yəni uşaqlara bir çipsi, bir kartoşka qızartması pişirirsinizsə, təbii ki, bunun içində aşırı duz olmuş olur. Hələ üstəlik də süfrəyə də bir duz qoyub, əlavə olaraq orada bir duz artıranda, görün biz gün ərzində nə qədər duzlu yeməklər yemiş oluruq. Bundan əlavə, məsələn, müxtəlif, bayaq dediyim kimi, tomatların içində, sosların içində, keçupların içində yeməyə duzdan əlavə bunları da artırıq deyənə, biz yeməyimizi aşırı duzlandırmış oluruq. Halbuki gün ərzində bizə sadəcə bir, yəni kiçik çay qaşığı qədər duz kifayət eləməlidir ki, təəssüf ki, biz bundan qat-qat daha çox duzlu yeməklərdən istifadə edirik. İndi bəs necə eləyək ki, duz yeməyək? Bunu alışqanlığımızı necə tərk edək? İlk öncə gəlin süfrəmizə duz qoymayaq heç. Yəni, yeməyi duzsuz yeyək. Bundan başqa, məsələn, meyvə tərəvəz yemək istəyirsə, onun, məsələn, yay qışdır, tutaq ki, bir duzlu kələm yeməkdənsə, kələmin özünü yeyək də, yəni meyvələri və tərəvəzləri duzlanmamış halda yeyək. Və məsələn, tutaq ki, badam yeri, qoz yeri, fındıq yeri, bunların qovrulmuş və duzlanmışını yox, tam
sadə, yəni ən bəsit şəklində yəqin ki, yeyə bilərik ki, bunu yəni çoxumuz belə yeməyə xoşlamırıq. Bundan başqa qidalarda, bayaq dediyim kimi, bu konservləşdirilmiş qidaları aradan götürmək lazımdır. Yəni, aşırı miqdarda konservləşdirilmiş, çox tuzlanmış qidalardan istifadə eləməyək. Çalışaq ki, belə yəni, mexaniki işlənmiş, konservləşdirilmiş qida alacaqsa, onun da az duzlusundan istifadə eləyək. Bundan başqa, məsələn, biz səhərdə, məsələn, səhərlər çox xoşduruq yeməyi, pendiri, məsələn, zeytun. Amma necə yeyirik? Onu da ən duzlusunu, harada ən duzlanmış pendir var, təbii ki, biz onu yeməyə xoşduruq, şirin çayla. Amma həm burada şəkər artıq alırıq, həm duz artıq alırıq. Yəni, pendiri də, məsələn, aşırı duzludursa, bəlkə onu biraz suya qoyasınız, onun duzu çıxar, ondan sonra istifadə eləyəsiniz, zeytunu da həmçinin. Bundan başqa, təbii ki, indi xanımlar deyəcək ki, ay doktor, bəs yeməyə duz tökməyəndə o nə dadı olacaq? Razıyam sizlə, amma o duzun yerində, məsələn, siz baharatlardan, soğandan, sarımsaqdan da istifadə edə bilərsiniz ki, onu biraz daha dadlandırmaq olar. Yəni, şərt deyil ki, ora elə bir neçə qram, yəni 2-3 xörək qaşığı duz əlavə eləyəsiniz. Bu qədər, hörmətli izləyicilərimiz, hər şey sizin öz əlinizdədir. Başa düşürəm, duzlu yeməklər ləzzətli olur, onları yemək zövq verir, amma təbii ki, onun da bir qarşılığı var, o da bayaq adını saydığım xəstəliklərdir. Özünüzdən müğayət olun, diqqətli olun, təşəkkür edirəm. Mamoloq, süd vəzi xəstəlikləri üzrə mütəxəssis, onkoplastik cərrah Günay Əhmədova. Sağlıq problemlərinizi gecikdirməyin, erkən diaqnoz həyatınızı xilas edə bilər.